Realdasız. Şəhid ailələr və müharibə əhlilərinin evlə təmin olması işləri davam etdirilir. Hazırda biz Suraxan rayonu Romanı qəsəbəsindəyik və burada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən növbəti dəfə şəhid ailələri və müharibə əhlilərinin evlə təmin olması işləri həyata keçirilir. Bu barədə istərdim bizə ətraflı məlumatı Sosial Xidmətlər Agentliyinin sədr müavini Zaur İbrahimov versin. Zaur müəllim, xoş gördük. Çox sağ olun, xoş gəlibsiz, təşəkkür edirəm. Bu işlərlə bağlı bizə zəhmət olmasa məlumat verin və bugün neçə mənzil öz sahibinə təqdim edildi? Bəli, deməli, şəhid ailələrinin və müharibə əhlilərinin mənzil təminatı proqramı geniş miqyasda davam etdirilir. Nəzərinizə çatdırım ki, 2018-ci ildə 626, 2019-cu ildə artıq 50% artımda 934 və 70% artımla 2020-ci ildə 1572 bu kateqoriyada olan şəxslər evlərlə və mənzillərlə təmin olunmuşdur. Bu ilki hədəf 3000 mənzil və fərdi evdir. Bu hədəf qoyulmuşdur, biz bu hədəfi icra edəcəyik. 2018-ci ilə müqayisədə isə artıq 5 dəfə bu layihə genişləndirilmişdir, bu proqram genişləndirilmişdir. Ümumilikdə isə Cənab Prezidentin 25 yanvar 2021-ci ildə imzaladığı sərəncamla 2014-2019-cu illərdə uçota alınmış şəxslər, həmçinin 2021-ci ildə həyata keçirilmiş hərbi əməliyyatlar və vətən müharibəsi zamanı şəhid olmuş şəxslərin ailələri və bu əməliyyatlar və vətən müharibəsi zamanı əlil olmuş şəxslər mərhələli şəkildə 5 il müddətində fərdi evlərlə və mənzillərlə təmin olunacaq. Bu sərəncamın əhatə etdiyi proqramlarla 2021-2025-ci illərdə 11 mindən çox bu kateqoriyada olan şəxs evlərlə və mənzillərlə təmin olunacaqdır. Və nəzərinizə çatdırım ki, bugünə qədər 9300-dən artıq bu kateqoriyada olan şəxslər artıq evlərlə və mənzillərlə təmin olunmuşdur. Bugünkü tədbirimiz sadəcə dördüncüdür. Romana yaşayış kompleksində 25 fevral 2021-ci ildə Cənab Prezidentin iştirakı ilə bu kompleksin açılışı həyata keçirilmişdir və bugünə qədər bu kompleksdə 200 şəhid ailəsi və müharibə əhlili mənzillərlə təmin olunmuşdur. Bugün isə mənzil təmin olunur? Bəli, bugün isə 30 şəhid ailəsi və müharibə əhlili mənzillərlə təmin olunmuşdur və bu proses davam etdirilməkdədir. Yaxın günlərdə siz də yəqin ki, xəbərlərdən izləyəcəksiniz. Hər həftə, hər ay içində bir neçə tədbirimizlə belə mənzillərin təminatını həyata keçirəcək. Çox sağ olun, Zaur müəllim, ətrafında məlumata görə. Qeyd edək ki, bugün 2016-cı ildə baş vermiş aprel döyüşlərinin il dönümü ilə əlaqədar, 5-ci il dönümü ilə əlaqədar şəhid ailələri və müharibə əhlilərinə evlər təqdim olundu və burada Romana qəsəbəsində 30 ailə evlə təmin olundu. Real izləyin.